Yeni Şad xəbərlər diləyilə İgid ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Bu tərs videoları erməni dıxaları dislike edir. İgid ordumuz necə ki döyüş meydanlarında qələbə qazanır, eləcə də informasiya müharibəsində biz qələbə qazanmalıyıq inşallah. Onun üçün də zəhmət olmasa videonu maksimum like edin və videonun aşağısından Qarabağ Azərbaycandır. Allah ordumuzu qorusun, amin yazın. Azərbaycan Prezidentinin ötən günlərdə dediyi hamının yaxşı yadındadır ki, biz Şuşaya bir nəfəs qədər yaxınıq. Yəni, bu o deməkdir ki, bizim ardarda elanlar olmalıdır. Elanlar da yəqin ki, işğaldan azad edilmiş ərazilərlə bağlı olacaq. Yeni Sabah az xəbər verir ki, bu fikirləri ehtiyatda olan Polkovnik Leytinant Hərbi Ekspert Üzeyir Cəfərov deyib. Onun sözlərinə görə, Azərbaycan Silahlı Qüvvələri indi ilə bir mərhələdədirlər ki, bir-birinin ardınca bizim işğal altında olan əraziləri düşməndən azad edirlər. Dünən Donaşın istiqamətində Azərbaycan Silahlı Qüvvələri düşmənin çox mühüm həm qərargahını, həm şəxsi heyətini, həm də ki, hərbi nöqtəyi nəzərdən digər vacib olan infrastrukturunu məhv edib. Bu, o deməkdir ki, biz artıq Ağdərə istiqamətində Xocavənd və Ağdamla bağlı çox böyük dəyişikliyin şahidi olacaq. Hər şey plan üzrə gedir. Üzeyir Cəfərov qeyd edib ki, heç kimin narahatlığına əsas yoxdur. Başa düşürəm, hamı istəyir ki, rayonlar işğaldan azad olunsun, amma birinci növbədə şəxsi heyətin təhlükəsizliyi təmin olunur. Çünki göstəriş verilib ki, şəxsi heyətin, yəni əsgər və zabitlərimizin həyatı nəyin bahasına olursa olsun, qorunsun. Ona görə ki, erməni də sakitləşmək bilmir. Bu günlərdə hələ artilleriya atəşi eşitməmişəm, amma mina atanlardan atırlar. Düşmən faktiki olaraq çox böyük çətinliklə baş-başa qalıb, onun imkanları da məhdudlaşır. 40 gündür haqq savaşı gedir. Artıq Laçın koridoru ermənilər tərəfindən bağlanıb. Özləri də vəziyyətin ciddiliyini anlayırlar. Çünki lazım olan istiqamətlərdə Azərbaycan ordusu nəzarət edir. Ona görə də ermənilər çıxılmaz vəziyyətə düşüblər deyə hərbi ekspert əlavə edib. Üzeyir Cəfərov onu da vurğulayıb ki, əsgər və zabitlərimizin döyüş ruhu olduqca yüksəkdir. İndiyə qədər 4 rayon mərkəzi 200-dən çox yaşayış məntəqəsi azad olunub. Amma indi söhbət Şuşadan, Laçından, Xankəndindən gedir. Bu tarixdir. Biz indi kənardayıq. Amma uşaqların hər biri o tarixin bir parçasıdır. Yəni, o tarixi yazan insanlardır. Təsəvvür edin ki, həyatda atanı, ananı, bütün xalqı arzuladığı arzuya çatdırırsan. Onun özü də əsgər və zabitlərimiz üçün əlavə bir motivasiyadır. Şükürlər olsun ki, hər şey plan üzrə gedir. İnanıram ki, Azərbaycan əsgərləri yaxın günlərdə o tapşırığı da sona çatdıracaqlar. Biz bunu gizlətmirik. Zaten Prezident də demişdi ki, Şuşasız bu iş bitmiş hesab oluna bilməz. Şuşa, Xankəndi, Laçın, Kəlbəcər, Ağdam, Ağdərə və digər yaşayış məntəqələrimizdə yaxın günlərdə ardarda elan olunacaq. Düşmənin vəziyyəti son dərəcə çıxılmazdı, həddindən artıq çətin duruma düşüblər. Ona görə də düşünürəm ki, yaxın günlərdə daha xoş xəbərlər eşidəcəyik. Dünən səhər Ermənistanın Hakim Mənim Addımım partiyasının deputatları parlament sədrinin müavini Alen Simonyan və Dövlət və Hüquqi Məsələlər Komitəsinin Vladimir Vardanyan təcili Moskvaya səfərə gediblər. Yeni Sabah az xəbər verir ki, bu barədə Ermənistanın Raparak qəzeti məlumat yayıb. Bu məlumatı nəşrə Mənim Addımım fraksiyasının deputatları təsdiqləyib. Qəzetin parlamentdəki mənbələri erməni deputatların Moskva səfərinin məqsədinin Rus həmkarları ilə diyaloq aparmaq olduğunu söyləyiblər. Moskvadakı əhval-ruhiyyəni öyrənmək və mümkünsə dəstək də istəmək istədiklərini deyiblər. Lakin məlum olur ki, deputatların səfəri rəsmi deyil, özəldir. Parlament aparatı rəhbərinin müavini Lilit Minasyan isə sözü gedən deputatların Ermənistanda olduğunu, heç bir yerə getmədiyini bildirib. Əlavə edək ki, Ermənistan baş naziri Nikol Paşinyanın bundan əvvəl Moskvadan dəstək istəyi dəfələrlə rədd edilib. Bu dəfə öz partiyasının deputatlarını Rusiyanın paytaxtına göndərmək isə məğlub ölkənin baş nazirinin suda boğulan adamın saman çöpündən tutmaq istəyinə bənzəyir. Qarabağ separatçılarının lideri Arayk Arutyunyan özünün Twitter hesabında maraqlı qeyd edib. 4 oktyabr tarixli qeyddə deyilib. Sizin çoxunuz hər iki fotonu və mənim bəyanatımı xatırlayırsınız. Bildirirəm ki, biz zarafat etmirdik.
Bugün əmr verdim ki, Gəncədə hərbi obyektlər neytrallaşdırılsın. Qeydin altında Gəncənin gecə görüntüsünə dair foto var. İndiyədək erməni tərəfi bildirirdi ki, Gəncəni raket ateşinə od tutmayıb. Çox uğrunda gedən şiddətli döyüşlər zamanı Ermənistanın keçmiş müdafiə naziri general-polkovnik Seyran Ohanyan ağır yaralanıb. Yeni Sabah AS xəbər verir ki, bu barədə Haqqın AS məlumat yayıb. Qeyd edək ki, bundan əvvəl separatçıların lideri Araik Arutyunyan Seyran Ohanyanı Şuşanın hərbi komendantı təyin etmişdi. Azərbaycanın rəsmi mənbələri Seyran Ohanyanın yaralanması barədə məlumatı təsdiqləyiblər.